5 sotda bağlı, bağçalı, 130 kvadrat, 5 sot torpaq sahəsində ünvanımız Ramanı Savxoz, 4 yol deyilən ərazidə. Maşallah olsun. Gözəl meyvə ağaclarımız evin önünə qədər asfaltdır. Marşruta cəmisi 80-100 metr məsafədədir. Evimiz yerdən kürsülüdür. Dörd tərəfdən qoşadaşlıdır. Qismən də əşyalıdır. Əziz dostlar, 89 min manat. 5 sotda 4 otaqlı 135 kvadrat. Qapıya qədər asfalt, Ramanı Savxoz, hündür ərazi, yerdən 6-7 daş kürsülü 89 min manata. Daxil olduqda belə bir praxojudur. Burada hamam, ayrı ayaqda sanitar qovşağımız. Oturdular. Burada belə gözəl mətbəx hissəmiz qismən əşyalıdır. Yəni ev sahibi deyir əşyalardan bəzilərini saxlatdıracağam. Onu da inşallah gələndə özü izah eləyər. Stil sistemimiz kombidir. Qaz, su, işıq hər biri mövcuddur. 24 saat fasiləsiz işləyir. İndi isə bax buradan da hər bir pəncərə öz həyətinə baxır. Maşallah olsun, işıqlı evdir. Sonuncu yataq otağımızı sizə təqdim eləyirəm. Dediyim kimi qiymətimiz 89 min manatdır. Real alıcı gəlsin inşallah ev sahiblərindən real qiymət endirimi olunacaq.